Dünyanın ilk kriptovalyutası Bitcoin may ayında 35% dəyər itirməklə beynəlxalq maliyyə bazarında ciddi təşviş doğurub. Mayın 8-də 59.000 dollara qədər yüksələn Bitcoin mayın 23-də 33.000 dollara qədər düşüb və hazırda 37.380 dollardan satılır. Lakin bu qısa müddətli Bitcoin ticarətçilərinə heç bir ümid vəd etmir və onlar sürətlə varlanmaq istəyi ilə aldıqları bu elektron valyutadan yaxa qurtarmaq istəyirlər. Hər halda 1 il Bağ, yetərincə uzun müddət qiyməti təxminən 10000 dollar ətrafında dəyişən bu maliyyə aləti bu ilin əvvəlindən yenidən kəskin yüksəlişlər və enişlər nümayiş etdirib. Çox insanı sürətlə zənginləşdirib və ya xoç yoxsullaşdırıb. Nəticədə dünyanın müxtəlif yerlərindən Bitcoin bazarına nəzarət parədə çağırışlar edilib. Bəs Bitcoin nədir və niyə sürətlə varlanmaq istəyənləri özünə cəlb edir? Qeyd etdim ki, rəsmi olaraq dünya Bitcoin bayırədə ilk dəfə 2011-ci ilin aprelində Time və Forbes jurnalında dərc olunan məqalələr vasitəsilə xəbərdar olub. Bitcoin-i yaradan gizli kiberpank qrupunun rəhbəri Kevin Anderson Forbes-a müsahibəsində qeyd edir ki, Bitcoin-in yaradıcısı əslində Satoshi Nakamoto adlı naməlum şəxsdir və Kevin Andersonla ilk dəfə 2008-ci ildə elektron poçt vasitəsilə əlaqə saxlayıb. O, kriptoqrafik əsaslarla, yəni xüsusi proqram vasitəsilə müstəqil elektron pul yaradıb və bu rəqəmsal valyuta dövlət valyutasını tam olaraq əvəz edir. Üstəlik, onu saxtalaşdırmaq qeyri-mümkündür. Bitcoin heç bir məhdudiyyət bilmədən dövlət sərhədlərini keçir, onu banklarda saxlamağa ehtiyacı yoxdur. Saxlamaq üçün sadəcə olaraq kompüterin sərt diski kifayətdir. Bitcoinin qiymətini isə xalqın ona olan tələbi müəyyən edir. Məs buna görə Amerika və Avropada onu mərkəzə tabe olmayan xalq valyutası adlandırırlar. Əgər 2009-cu ildə, yəni Bitcoin yeni yaradılanda 1600 Bitcoin ünçün cəmi 1 dollar tələb olunurdusa, bu gün bu tələb 1 Bitcoin üçün 38000 dollar təşkil edir. 2010-cu ildən yaranan Bitcoin platformalarında çox rahatlıqla pul mübadiləsi aparıla bilər. Yəni uduş və ya alqı-satqıdan əldə edilən Bitcoinləri pula rahatlıqla çevirə bilirsən. Qeyd etdik ki, hazırda internet şəbəkələrində Bitcoinlə bağlı çox sayda leqal platformaları var və Bitcoin qarşılığında əldə edilən pullar bank kartlarına köçürülə bilər. 2011-ci ildən başlayaraq Bitcoinlə külli miqdarda ət, paltar və s. kimi leqal və qeyri-leqal malların alınıb satılması onu daha da məşhurlaşdırdı. Bu Bitcoin bahalaşmasının bir səbəbi idisə, digər bir səbəbi onun maksimum sayının məhdud olmasındadır. 2020-ci ildə Bitcoin 300% bahalaşaraq 52 min dollardan satılmağa başladı. Məşhur iş adamı Elon Musk'ın Bitcoin-ə 1,54 milyon dollar yatırması da ajitasiyı bir az da artırdı. İndi Bitcoin-in qiyməti 38 min dollar ətrafında dəyişir. Ekspertlər qiymətin düşməsini qısa müddətli gəlir tərəfdarlarının əllərində ki Bitcoin-u satması ilə izah edirlər. Bu da kiçik sərmayəçilərin maraq dairəsindən kənardadır. Onlar nisbətən ucuz, qiyməti 1 dollar ətrafında dəyişən kriptovalyutalara sarmaya yatırırlar və ümid edirlər ki, nağdsız vasitələrə artan tələbat bu kriptovalyutalarda gələcəkdə bahalaşdıra bilər.